Nəslər xeyirli olsun dəyərli izzətlər. E, deməli bu gün sizlərə ümumi tarix 6-cı sinif, deməli əslində KSQ KSQ-yə düşəcək mövzulardan sizlərə testizə eləyəcəm. Elə isə çox vaxt itirmədən testimizə zəng keçsək. Mənim düşüncəmə görə bəzi müəllimlər e, məs KSQ çıxartdırarkən sinif testinə baş vurublar. Ona görə də bu testin izahını işləyəcək. Deməli ilk sual belədir. Eramzdan əvvəl 6-cı 4-cü minilliklərə əhatə edirdi. Bildiyimiz kimi Eramzdan əvvəl 6-cı 4-cü milliklər ədədilən dövr Neolit dövrü, Neo, Mistaş, Litos, Dəmir deməkdir. E, belə dəyər izləyicilər. Deməli doğru cavab Neolit dövrü C variantı oldu. Sual 2-ci daş dövrünün mərhələləri. Əlbəttə ki, Paleolit, Mezolit və Neolit dövrləri. Paleolit dövrü Qədim daş dövrü, Mezolit dövrü Orta daş dövrü, Neolit dövrü isə Yeni daş dövrü adlanır. Deməli 2-də doğru cavab B variantı oldu. Sual 3. Daha gec olub. Ox və kəmanın ixtirası mezolit dövrü. Xışəçinciliyin yaranması erkən tunç dövrü. Qəbiliyyəciliyin yaranması üst paleolit dövrü, ilçmə təməlin çeşmə olması eneyolit dövrü. Deməli, ən axırda olan əlbəttə ki, xışəçinciliyin yaranması erkən tunç dövründə olmuşdur. Deməli, doğru cavab 3də B variantı oldu. Sual 4. Ən qədim insanın ilk əmək alətləri: yerqazan çubuq, sivri daş və dəyənək. Yəni A variantı. Sual 5. 1-ci böyük ictimai əmək bölgüsü adlanır. 1-ci ictimai əmək bölgüsü əlbəttə ki, erkən tunç dövründə baş vermişdi. Məs bunda maldarlıq və əkinçilik bir-birindən tamamilə ayrılmışdı və ilk, ilk varlanan isə maldarlar olmuşdu. Deməli, doğru cavab maldarlığın əkinçilikdən ayrılması. A variantı. Uşaqlar B variantında desə ki, sənətkarlığın kənd təsərrüfatından ayrılması, belə bir şey yoxdur. Əçinciliyin yaranması bilirik kimi, mezolit dövrü Ox və kaman da mezolit dövründədir. Deməli bizə erkən tunç dövrü lazımdı, deməli biz də tapdıq A variantıdır. Sual 6, yanlış variantı müəyyən edin. Ox və kaman ixtirası mezolit dövründə. Xışəçincilik yaranıb neolit dövründə. Elə saf B variantındır. Çünki xışəçincilik erkən tunç dövründə yaranıb. C və D variantları isə əlbəttə ki doğrudur. Sual 7. Tunç dövrünə aiddir. Xış açıntılılığının yaranması. Əlbəttə, erşantunçu dövrünə aiddir, bir 1 biridir. Misin kəşf olunması bu neolit dövrü 2 olmaz. Qonşuluq icması keçən tunç dövrü 3'dür. Durulsuzluğun yaranması neolit dövrü 2 olmaz. Deməli, doğru cavab 1 3 A variantı oldu. Sual 8. Ox və kamanın kəşfi nəticəsində. 1 heyvanlar əlləşdirməyə başlanıldı. Qida ehtiyatı artdı 2, nəsilləciması yarandı, xeyr. Yığızlıq bir məşğuliyyət kimi yaranıb çıxdı. Xeyr, maldarlıq yarandı. Xeyr. Deməli, maldarlığın yaranmasının ox və çamanın kəşfinə əslində heç bir aidiyyət yoxdur. Çünki ox və çaman bildiyimiz kimi nə idi? Əlbəttə ki, e, belə deyək ki, e, sadəcə uzaq məsafədən heyvanları ovlamaq üçün bir, e, necə deyirlər, əlbəttə ki, bir vasitə hesab edilirdi. E, Məs ox və çaman eyni zamanda ox və çamanda belə bir şey vardı ki, ox və çaman həm kita isti haxtının özünü artırır, qida ehtiyatını. Və eyni zamanda heyvanları daha uzaq məsafədən də məs ovlamaq mümkün olurdu. E, məs dediyimiz kimi e, ox və çamanın kəşfi e, nəticəsində. Qida ehtiyatı artdı və eyni zamanda heyvanlar əhləşdirməyə başlanıldı. Doğru cavab yalnız 1-2 olacaq. Sual 9. Xronoloji ardıcıllığı müəyyən edin. Xış əkinçiliyinin yaranması. Erkən tunç, ox və çamanın ixtirası, mezolit dövrü, qəbilələrin yaranması, üst paleolit qonşuluq qızmasına keçid, erkən tunçdur. İndi baxaq uşaqlar. Deməli, burada xışa keçicilərin yaranması da qonşuluq qızmasından keçmək də əhəmiyyətli olurdu. Bunları saxlayıq axıra. Ox və çaman və qəbiləcəzməsi. Əlbəttə ki, birinci üst paleolit qəbiləcəzməsi yaranacaq. 2, 3. Sonra ox və çamanın kəşfi 2. İndi qonşuluq icmasının keçid və xışəçinciliyin yaranması. Uşaqlar, eee, xışəçinciliyin yaranması. Qonşlular mövcuddur və xışəçinciliyi. Bildiyimiz kimi, xışəçinciliyin yaranması da qonşuluq icmasının keçididir. Bu iki isə əslində eyni bir prosesdir. Amma ilkincə, əlbəttə ki, qonşuluq icmasına keçid olunsun ki, xışəçincilik yaransın. Deməli, doğrucu 3 2 4 1 olacaq. 10-cu sual, uyğunluğu müəyyən edəyik. Neolit dövrü, tunç dövrü. Duzçuluk sənəti yaranmışdır. Bu neolit dövründədir. Heç birinə aid deyil. İnsanlar metalı kəşf etmişdir. Bu neolit dövrüdür. 1-ə B. Ox və çaman ixtira edilmişdir. Bu mezolitdir. Heç biri. Qəbiləcəms formalaşmışdır. Bu paleolitdir. Heç biri. Anaqaqanlıq və ataqaqanlıq əvəz olmuşdur tunç dövründə. Deməli 1-ə B, 2-yə D. Belə dəyər izləyəcəyik. Ümid edirəm ki, bəyənmiş olarsınız. Eee, beləcə mən sizlərə bu testin izahını da başa çatdırdım. Sağ olun, salamat qalın. Gələn dərslərdə görüşərik. Bunlarda unutmayın ki, eyni zamanda olan hadisələri, eee, belə deyək ki, e, biraz diqqətlə yanaşasınız və onlar əlbəttə ki, sizə nəyin ki, indi zamanlarda, gələcəkdə e, düşəcək və ona görə də yenə deyirəm, e, diqqətlə olmaqda əlbəttə ki, fayda var. Elə. Sağ olun, sağlamat qalın. Sizləri də testlərdə də eyni zamanda digər həyatınıza da uğurlar arzu edirəm. Sağ olun, sağlamat qalın. Gələn testlərdə görüşərik. Hələlik.